Fevralın 15-ci gün orta saatlarında Rusiya sülh məramlılarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qanunsuz erməni silahlı dəstəsinin üzvləri tərəfindən kənd təsərrüfatı işləri adı altında Səngərin mühəndis cəhətdən hazırlanması məqsədi ilə qazıntıların aparılması tərəfimizdən müşahidə edilib. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Bölmələrimizin tərəfindən görülən təxirə salınmaz tədbirlər nəticəsində aparılan işlərin qarşısı dərhal alınıb. Məlumatda qeyd olunub.